Sıxıydı, enli quyruq deyildi, top quyruqıydı, ancaq enli quyruq deyildi. Ha. Ancaq gəl onun altından çıxan balaları, bir dənə deyil, keyin var, deyil, həmin bu nə qırdı. Qardaş, sürdü sən. Gəl, gəl, bunlar da çıxan. Salam aleykum hörmətli izləyicilər, kanalımıza hoş gəlmisiniz. Hər birinizi salamlayırıq. Hər birinizə belə deyək də, bütün axsaqqallar bizi izləyir, yəni yaxşı quşbazlar izləyir, hamısını salamlayırıq. Hər birisinə öz işlərində uğurlar arzulayırıq. Ən birinci can sağlığı arzulayırıq. İnşallah ki videolarımızı baxıb bəyənməyi unutmayaq. İnşallah ki belə deyək, videoları davamlı izləyib, davamlı bəyənək. Kimlərin məsələn fikirləri olsa yaza bilər, yəni yazar orada fikirlərini söyləyər. Yəni yaxşı fikirlər biz də onları cavablandırarıq inşallah. Belə deyim, digər qardaşlara da çəkib göstərəcəyik inşallah. Yəni yarışlardan çəkilib onları göstəririk. Videonun axıra qədər izləyək, axırda indi quşxanaları da göstərəcəyik, belə deyək, quşları da göstərəcəyik, ətrafı göstərəcəyik. Oruz olduğumuza görə belə xanələr, zətlər belə indi. Yox, məndə də elədir. Məndə bu dəqiqə quşxanalar bu dəqiqə pis gündədir. İnşallah mən də demişəm, ayın 24-dən sonra başlayıb bütün quşxanaları təmizləyəcəm. Yəni oruz sezon başlayacaq, onsuz elədir. Toz sopa olmaz, oruz toz sopa. Onsuz elədir. Yəni bütün quşxanalar dedi. Yox, bir də ki quşxanam mən sırf yani bu şey deyim. Çoxdan heç məsəl quşxananı 2 gündən bir təmizləyim, 1 gündən bir təmizləyim. Quşxananı təmizləmək düzgün deyil. Yox, yox, yox. Mən sezonda, ya sezon deyim, il ərzində belə deyim, 2 dəfə təmizləyirəm. Bir belə deyim, indi gəlcəli, bir də qışa bala vaxtda buraxanda təmizləyib, dezinfeksiya edib, vəsə qutardı. Bəli, əsas dezinfeksiya. Yoxsa adam var deyim, məsələn, 1 günə bir silir. Olmaz. Yox, silməyin o xeyri də yoxdur. Ya nə bu elə çirkli qalır. Mikroblar qalxır yuxarı. Bəli. Onun istisi bəs edir balı. Hələ peynin özünə şeyin istili qış vaxtı hələ adicə bu rayon yerlərinə göstərir peynindən məsəl üçün peçin içini atırlar istilənirlər. O peynin də məsəl üçün bir balası faydaları var da, heç torpağı dirildir peynin belə deyib istəyir. Adicə təbiəti zadı məsəl üçün onların peynində. Hər bir şeyin önəmi var yəni Allah Tala hər bir şeyə. Bir şeydir qurban yəni ki o ilə də inşallah ki yəni ki indi oruz olduğumuza görə biz quşxanalar təmizləməmişik. Bütün qardaşlara da uğurlar arzulayırıq hər birinə. İnşallah yaxşı. Görərik, yayda yaxşı hava olsun, yaxşı uçuşlar olsun inşallah. İnşallah Allahın köməkliyi ilə mehribançılıq olsun. Əsas havası olsun. Qərib olan yerlə qardaşlarımıza da hamısına salam. Salam olsun. Başqa ölkədə, xarici ölkələrdə də yaşayan qardaşlara salam olsun. İnşallah. Evlərinə, işlərinə. Allah ağa qardaşdır, ağa dayımızdır. Bəziləri. Kimlər varsa xarici olan hamısına salamlayırıq. Allah hamısına can sağlığı versin. Amin inşallah. İnşallah Allah özlərə kömək olsun. Amin inşallah. Mən də buradan bankerlərin hamısına salam verirəm. Aleykum əsəlam. Yəni bütün quşbazlara, yaxşı qardaşlara, hamıza salam qardaş. Bəyənin, görək nə eləyəcək, nə qalmayacaq. İnşallah. İnşallah. Allah kömək olsun. Sağ olun qardaş. Salam aleykum qardaş. Aleykum salam. İnşallah salamlayaq, xoş gördük. Xoş gəlmişsən. Həmişə xeyir işlərdə görək. İnşallah. Allah qrupdakı uşaqları da canı sağlamat eləsin. Allah hamısına salam deyirəm. Özümüzü tanıyaq. Aleykum salam. Allah böyüklərimizə salamat eləsin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Qazilərimizə can sağlığı. Mehribançılıq olsun. Amin inşallah. Özümüzü təqdim eləyək. İmanov Rahim, Abtalib oğlu, Türkəndən. İnşallah quşlar da Türkəndən ustazıyıq, Allah qoysa. İnşallah. Bu həyətin ustazıyıqdan inşallah buradan. Bəli, bəli, inşallah. Türk quşlar burada ustazıyıq, bu həyətdə olacaq. Allahın izni ilə biz deyən olmasın, Allah deyən olsun. İnşallah. İnşallah yəqin ki. Sizə də uğurlar arzulayırıq yarışda. İnşallah ki, yaxşı nəticə əldə eləyəsiniz. İstədiyiniz nəticəni əldə eləyəsiniz. Hamıya uğurlar arzulayırıq. Bəli, bəli. Hamı əziyyət çəkir. Hamı bəhrəsini görmək istəyir. Onun üçün də biz də olaq. İnşallah. Bizdə əziyyətimiz yerdə qalmasın. İnşallah Allahın köməyi ilə Allahın ümidinə yəqin ki. Yaxşı olar. Salamatçılıq olsun bir dənə. Tək salam, hə, bəl, tək can sağlığı, can sağlığıdır. Salamatçılıq olsun Allahın köməkliyinə. İnşallah yaxşı olar hamısı. Belə deyim, güləşin saxlamanı vaxta başlamışsınız? Sözünü düzünü desəm elə, ağlım kəsəni, ayağım yer tutandan elə saxlayıram, düzdür. Neçə ilə olur təxminlə, belə deyim? Nəsildə elə quşbaz olmayıb. Hə. Yəni ki, ancaq nəsə, xop, bu şey məndə özümdə yaranıb. Özüm həvəsə gəlmişəm, özüm saxlamışam, bəhrəsini görmüşəm. Qoca yaşlılarımızdan gedmişik, gəlmişik, baxmışıq, həvəsə gəlmişik, öyrə gəlmişik, azdan çoxdan. Dediklərini deyiblər, deymədiklərini bildirmişik. 20 ildən çox olar da saxlayırıq, belə deyək. Sivdə günəşdə saxlamışam, balkonda saxlayırdım.
Yəni şəkillərim dadım da var. Yəni ki orada nələr. Bu həvəs elədi ki, hə, harda gəlib saxlayırsan. Məktəbə gedirdim, uçurdurdum kişiləri orada məktəbdən, otururdum orada. Dərsin yerinə məktəb pəncərədə oturub kişilər. Məktəblə şey evin arası yaxın idi, hə, məsafə. Elə bir 5-10 dəqiqəlik yoldu. Oradan qalırdım, kişilər hamısı görsənirdi elə. Dərs də qurtarırdı orada nələr, gəlirdi elə. Yəni ki günümüz bu ilə keçir. Yəni avarasılığımız olmayıb, yəni ki oxumuşuq da eləmişik də. Yəni ki şükürlər olsun ki peşmançılığımız da yoxdur. Bu sevgidir, bir sevgidir. Həqiqətən bu bir hobidir. Yəni biz sevirik. Bəli, hər kəsə bir şey xobi, birinin maşına xobisi var, birinin nə bilim hər bir şey xobisi var. Bizim də indi xobimiz şükür Allah ki heyvandır. Kimlə nə işimizə? Heç kəs. Gözəl sakit heyvanlardır. Ən gözəli. Biz çalışırıq ki dost tapaq, tanış tapaq, özümüzə yaxın olaq, gedişimiz olsun, gəlişimiz olsun. Mehriban olaq. Xeyirdə, şəhərdə həmişə bir yerdə olaq, gülək, danışaq, dərdləşək. Amin inşallah. Neçə ildir bu həyətdə indi saxlayırsınız? Bu həyətdə neçə ildir köçmüşdünüz bura? Quşlar neçə ildir bu həyətdə? Normal 4 il olar. 4-5 il olar burada yox. Quşlar kötüklər həyətdə olub, məndə bir-birlədə həyətdə olub. Bura gəlişə elədi, burada işlədi, elədi, şeylədi, maliyyəni ilə indi. Allah canını sağ eləsin. Əziyyətin çoxsunda ot çəkir, mən burada az-az oluram. Ailəmi burada qalandır. Burada Allah canı sağ eləsin. Yaşlıdır, özü də Neftçaladandır, Bankə kəndindən. Allah salamat eləsin. Amin inşallah. Demək olar, çox əziyyət hələ onun üstündə olur. Yəni dərdləşirik, səhirləşirik. İndi mən burada gəlməsəm, arada gəlirəm, zəngləşirik, bir baxırıq, edirik. Nə lazımdır, nə lazım deyil, nəyi necə, nə tər eləyir. Deyir, bir baş güclü olur, iki baş ondan da güclü olur. Əlbəttə ki. Əl-ələ verib, nə isə, orta məxrəcə, inşallah ki, gətirib çıxarda bilir Allahın köməyini. Belə dediniz ki, məsələn, sizə belində atadan və yaxud da şeydən gəlməkdə bu quşlar. Sonradan həvəsli yanalım sizə. Bəli, uşlar haradan əldə eləmişsiniz uşları? Şu, valla bir evin da günəşdə olurdum, balkonda, dalanda. Evimizin dalında bir dənə quşbaz var idi, cud idi. Nə isə o da, o qəpik quruşun olan vaxtı evdən pul verdi, 15-20 köpək ki, gəl-gəl istəyir, özü girməyəcə dalasın. Həvəsə gəldi, o 5 köpək, 3 köpəklə yığa-yığa. Bir cüz quş da əl elədi yenəmizə. Nəsə balacağını elə elə saxladıq, elə sözün düzü. Bir cüz quşlar aldım, evdən də qorxurdum. Qoymuşdum, şikafın içində qalırdı, evdə balkonda şikafım var idi. Nəsə mamadan zaten çəkinirdim ki, bunlar da ilk kez adı gələdim, məktəkdən yaradı, ısıb laxım eləyim. Elə oldu mama aşağı, bu işim 3-4 gün qaldı evdə, heç sənə getmədi. Hadi mən də bu quşları necə dən verim, nətər su verim, baxacaq, görəcək, acıq da gəlir. Nəsə belə bir gizli yolla, gizli yolla, şikafda saxlaya, o işin. Mama şah Allah canını sağ eləsin, əhlənsin, əhlənsin, o işin. Amin, Allah bütün valideynlərin canını sağ eləsin. Allah salamat eləsin onları. Əhlənsin, nəsə, deyə, icazəsini Allah, nəsə gördü ki, daha avarasılığım yox, bir şeyim, dərsə gedirəm, gəlirəm, nəsə. Ondan sonra izin verdi. Sözüm yavaş-yavaş Allah'ın çoxdur. Nə nişanda olub, iki ərsində nə nişanda olubdur? Bu nügürlər olub məndə. Qarabaşı çillər olub. Mice quyruqlarım olub. Yəni ki, pis olmayıblar. Qəşən, yəni üçüncü mərtəbədə saxlayırdım. 9 mərtəbəli idi bizdə. Evin qabağında da saxlayırdım, balkonda da saxlayırdım. Yəni yaxşı şeyləri atırdım balkona. Həyətdə baxırdım, gördüm nədir, atırdım balkona, gör balkonunu oturdurdum. Yəni pis olmamışdılar, yaxşı idilər, yaxşı nəticələr zaddır. Yəni ki, oturdurdu, görürdü, yəni həzz alırdı, görürdü ki, doğrudan da saxlamağa əziyyətimizə yəni dəyər. Eləmsinə, yəni o başladı o yəni ki, özümüzü... Bəbi, indi o vaxtı törətmişsiniz, doğrudur da. Onlardan burada olanlar var, yoxsa uşaq... Onlardan qalan yoxdur, sözün düzü necə oldu? O başım zadım qarışdı, düzdür, ora həyət evi tikdim burada, quşları verdim, bir nəfər var idi. Demə, gələ bunları saxla. Başım zadım qarışıqdır, inşallah bir gün şey eləyim, gəlib götürərəm quşları. Elə oldu bir il, il yarım gələ bilmədim. Getdim isə quşlarımı götürüb, gördüm həmin adam yoxdur mələ də. Quşları da götürüb, nə izi var, nə tozu. O minvarla nə isə eləsə də əlini bıraxdım. Sonra mələ həyətdə elə yavaş-yavaş elə belə bir-iki dənə almışdım, eləmişdim, nəsə düşmüşdü, eləmişdi. Sonra mələsə minvarla bu işim əlimə yetişdim. Yığmağa başladın, hə? Heyvanlar, əli keçirtdim, gördüm, ay yox. Yavaş-yavaş, əziyyəti çəkə-çəkə bəhrəsini gördüm. Sonra mələ bu cinsinə başladım davam eləməyə. Məsələn, neçə quşdan törətmişsiniz bunları? Burada arası bir 4-5 cütdən olar həm ailəmi. Biraz... 4-5 dəyə cüt. Bu 5 cütdəndir, bu mənim köynə...
qara dimdiklərimdir. Bu köynə mənim çillərimdən qalandı. Hə. Bu çillərimdən qalandı. Onlar düzdür biraz paytuş saat ora bura keçdirdim. Sonra bundan sonra saxladım. Saxladım, kimə verdim? Hamısı qəşəng məsəl üçün gördüm ki, layiqli bir şeydir. Hə, tərəfliyiblər. Yəni ki, əldə eləməyə saxlamağa dəyər. Belə saxladıq elədi, indi dosta verdi, tanışa verdi, şey elədi indi. Şükür Allah ki, qalıblar yenə də, hələ özümüzdə də qalıblar. Bu ağlar da ki, bu 4 cütdən törəmələrdir. Bunlar indi törədiblər. Düzdür, arada mayalarını dəyişmişik. Bu da mayalar, məsələn... Dəyişmək lazım, qan qarışmaq lazımdır, əlbəttə. Görmüşük ki, ASS qanı şey yoxdur. Stabildir, yaxşıdır, qanı elədi. Ondan sonra, hələ o cinslə də şükür Allah ki... Davam edirsiniz belə, ya. Şükürlər olsun ki, yaxşıdır. Bu quşları necə yemləyirsiniz? Yemləmə qaydası necə? Qışda, yayda? Yayda sözün düzü bir dəfə veririk. Bir dəfə veririk, rejimlə veririk. Qışda məsələn, elə olur ki, 3 dəfə veririk, 4 dəfə veririk. Yəni ki, bala aldığımıza görə baxır indi yemləmə şeyini. Hə, məsələn, onu da deyim, hansı vaxtlarda bala alırsınız? Yəni... Sözün düzü başlayıram mən sentyabrda bıraxmağa quşları, oktyabrın əvvəlindən zadını beləsinə. Oktyabrın əvvəlindən, indi məsəl üçün, bu indi balalarımız var beləsi. Bu balalar böyəyəndən sonra ojib soyur. Dayandırsın. Hə, ojib diyandırıram, həm quşları dincəlməyə verirəm. Həm ojib uçurmalar hansıdır, ojib onları atıram yana qırağa zadı çəkirəm, eləyirəm. Obrusu quşları da ki, yəni dincəlmə vermirəm, deyə part-part bala almıram. Yəni dincəldirəm, yüngülləşdirirəm, heyvanların özünü rahatlaşdırıram ki... Mütləq dincəlməlidir heyvan. Hə, rahat olsun, ümitətləri güclü olsun, canları belə sağlam olsun. Dağ bala alanda heyvan baxma, mayalar özü də belə zəifdir. Nə qədər düzdür, yem də versin, eləsə, öndə düzdür. İndi hərə bir üzvü saxlayır, mən öz saxladığım öz fikirlərimi məsələn. Əlbəttə ki, siz, yəni, sizin praktikanız başqadır. Bu qayda ilə, bu üsulun, yəni ki, öz heyvanlarımı belə yetişdirirəm, belə sizə qulluq edirəm. İndi hər kəsənin bir üzvü zövqü var da, indi nə demək olar indi? Əlbəttə ki, balalar hansı üsulla usurdusunuz, yoxsa məsələn, tez usurdusunuz, yoxsa gec köhnəşəndə usurdusunuz? Yəni, cəyi vaxt usurdusunuz? Balaları? Hə. Yox, balaları hər gün demək olar xırda balaları yavaş yuda hava imkan izin versə ki, olsa, yəni ki, beləsinə. Burada bizdə etab-etabdır balalar. Quşqanlar məsələn ayrı-ayrıdır, orta balalar ayrıdır, iri balalar ayrıdır, xırda göz balalar ayrıdır. Beləsə buraxırıq. İndi hansı ki, görür özünü toparlayıb, elə bir oca utuşa beləz babatdır. Balaca yavaş-yavaş başlayır onları tərp etməyə, eləməyə, özlərini sirkələsinlər, baxa görə necədir, nətərdir. Hansı belə zəifsə yerini dəyişir, eləyirik. Eləsə gedirik də yavaş-yavaş alınan kimi eləyirik. Bəlim, hansı bu yaxşı uçan quşları necə əldə eləmişsiniz? Haradan əldə eləmişsiniz? Yəni, yaxşı uçan quşları, bunların ulu babası, nənəsi məndə həyətdədir, yəni oradadırlar. Yəni orada əldə eləmişəm, yoxlamışam, görmüşəm necədir, nətərdir. Ondan sonra gətirmişik burada mahallə əminə sağ olsun. Köməkləşib, yəni baxmışıq, eləmişik ki, baxmışıq hansı necədir, nətərdir. Düzdür, mənim elə də vaxtım olmasa mahallə əmin Allah canını sağ eləsin. Onun da əziyyəti çoxdur. Baxır hərdən deyir, fikirlərimizi bir yerə toparlayırıq, deyir, bunu belə eləyə, bunu belə eləyə. Orta məxrəzə gəlib, yəni ki, sürdürür, baxırıq, görür ki, yəni ki, yəni yoxlayıb törədir, sizə belə deyək, mütləq şəkildə yoxlayıb, altından olan. Bəli, bəli, orada oca baxır, o görə hansında nə zəifliyi var, hansı necədir, nə tərdir. Yəni ki, o barədə oca yetişdiririk də, baxır, o görə nə tərdir. İki ədəd yaxşı göyərsini, bir cütündə, məsələn, belə deyək, onun ikisi uçandı da, anası da uçandı da, atası da. Mütləq şəkildə altından yaxşı bala çıxacaq mı? Yox, bala çıxacaq. Onu o barədə yox, onu hələ bilmək olmaz o. Bunu bilmək olmaz. Budur, gəldim hələ, budur. Onu yox, onu bilmək olmaz, ikisi də güclü quş ola bilər, ikisi də güclü olar, balası da immuno güclü çıxa bilər, yox, orada ola bilər, alına da bilər, ola bilər, alınmaya da bilər. O, yəni ki, mən deyərim, yəni 100% sizə uça bala verəcək deyə bir şey yoxdur. 100% deyərim ki, yox, immuno bu da qəşəngdir, bu da qəşəngdir, bunun balasından yoxdur. Bir də görürsən quşdur, bir də görürsən ki, istədiyin nəticədən ala bilməzsən, bir də görürsən ki, niyacırdığını bir şeydir. Oldu düz deyib, arxanısan, indi yoxluysan, eləyirsən, görürsən ki, doğrudan bu, bunu üstələdi. Yəni, o barədə məsələn üçün... Qan tutma məsələsi var da, məsələn, iki quşu vurursan, bunu uçan quşu, qan tutmur. Ya balalar elə olur, gözsüz olur, divara aşır, gəlmir balalar. Biliyorsun, biri asetika verir, biri belənsiz olur, oca qalırsan ki, belənsiz, bu ikisi də nə oldu bu? Özlərini doğruldan quşlar, gəlgir balaları, adamı belənsiz. Ona görə, yəni ki, təmiz... Şeyləmə arxanın olması yox, bunlar ikisi də belə idi, bunlar balalar, süper çıxar. 100 saat, o bir şey yox, 100 saat deyilir. O barədə yox.
Sizin Şirizə elçə köyərsin yaxşı uçar maya. Yani üstünlük cəhətində belə deyək. Vallahi biz o barədə belə də yoxlamışam. O da qəşəng çıxıb, bu da qəşəng çıxıb. Yəni ki, demək tam deməmişəm ki, məsələn, yox bu elçə bu mayadan güclü çıxıb, bu elçə maya elçədən güclü çıxıb. Yəni ki, olub. İkisi də olub yaxşıdır. İstəyir. Belə deyim, elçənin biraz evə bağlılığı biraz çətin olur çünki elçək... Elçək ağır biraz quş olur, biraz yəni şey olduğuna görə biraz elçək... Maya düzdür, əziyyəti çox olur, yəni ki, bala oturmağı, yəni şey eləməyi zadır. Bu barədə maya biraz necdi zəif olur, elçək biraz ağır olur. Uçuşda da şey, nəyəm, elçəkdə də olur, mayada da olur. Quşlar dində Allahın köməkliyində. Pis deyirlər. Sizcə oynaq tapmamış uçan bala üstün olur, yoxsa oynaq tapan bala üstün olur? Quş var Xəzər, oynağı götürəndən sonra da qəşəng uçur. Quş da var, bir də görsən oynamır, yorulmur. Oynayan quşlar biraz bir də görsən ki, məsələn, oynamayanla biraz baxanda fərqli olur. Oynayan quş istərsən biraz oynadığına görə biraz narkoskaya düşür, biraz saatında, dəqiqəsində ola bilər, deyə bilərəm ki, fərq eləyə bilər. Ancaq oynamayan quş biraz oynaqdan rahat olur. Yəni ki, oynamır deyə, əziyyəti şey olmur deyə, biraz ondan üstün olur biraz. Uçmaq cəhətində, yəni ki, beləsinə. Sezonda hansı vaxtlardan başlayırsınız uçmağa? Yayda hansı vaxtlardan başlayırsınız uçmağa? Biz indi inşallah Allahın köməkli ilə mayın axırlarına yaxın başlayarız, silkələyərik, baxarız deyə başlayırız. Qaynat quyruğu eləyəndən sonra, indi məsələn üçün bu gündə səhərdə oca başlayacağım bunlara qaynat quyruğu eləməyə. Gözlədim ki, yəni gələsi baxaq, şeyli baxaq eləyək. Bugün indi, bugündə səhərdə inşallahın köməkliyi ilə başlayacağım qaynat quyruq eləməyə. Oca indi hava vaxtı düzələr, hava vaxtı tuvalet şeylər üzərini toplayırlar. Əlbəttə, iyunun əvvəllərini oca hazır olarlar da belə deyək. Yəqin ki, Allahın köməkliyi, biz deyən olmasa, Allah deyən olsun, inşallah ki, yəqin ki, o vaxta hazır olarlar. Bu, məsələn, gedən quşlar gedir də, məsələn, quşlar çox itdir, bu vapış çox itdir, bu 2 ildir demək olar ki, çox quş gedir. Bunun səbəbi nədə görürsünüz? Yəni, səbəbi nədir? Valla deyirlər quşun gözü, valla hava da imkan verir. Sözün düzü, and olsun Allah. Yəni ki, quşlar sınaqdan keçmiş quşlardır. Yəni ki, bunlar neçə illər bir havadır. Adicə bu günlərə, bu günün özündə, məsələn üçün, səhərdən indiriz, 3 dəfə, 4 dəfə hava dəyişilir. Sorun dediyi quşu qınırır. Quş da yazı heyvandır, yuxarıdadır. Yox, görürsən, gəldi, bulud götürür, getdi. Gəldi. Quş buluddan çıxır, görür, nəqə uzağa gedibdir. O heyvandır, bu qədər zehni var. İndi onu da düşüncə, o qədər neyinə bilər. Onda gücü çatır, oradan gəlirsə aşağı bilirsə, aşağıda ya leydən, ya buluddan. Üçdə heyvandır, bilir görürsən ki, bu aşağıdan gedən quşu qınamaq olar ki, aşağıdan qaldırdın, qalxdı, getdi, ona düşdü, buna düşdü. Saxlamalı bir şey deyil. O işə aşağıda 3 dəqiqə uçmadı, bunun nəfəsi olmalıdır. Yuxarıdan da quşda gedir, yuxarıdan məsələn üçün. Yorulan vaxtı məsələn gəlir bulud. Yorulan vaxtı da o işə qənət vurmur. Yəni yuxarıda ya bir dağdan deyə gəldi götür, ya bilirsiniz bir dənə buluddur gəldi girdi, ya da havadır. Azizə hindinin özündə o işin üçüncü, dördüncü dəfə də hava dəyişilib. Çox sonra. Quşlar... Bu da yaman külək gücləndi. Amma halbuki birinə külək verməmişdilər. Burada açıqlıqdır, özdəki soyuq yerlərdir bura, yəni ki, küləyi tutan yerdir bura. Bu yerdə məsələn uçan quşdan isə faiz tanıya bilərsiniz ki, məsələn bu uçan quşdur. Elə bir xüsusiyyət var mı sizdə? Elə hissiyyətim var. Elə hissiyyətim var, yəni ki, sağ olsun, yəni ki, uşaqlarla da getmişik də, gəlmişik də görüblər ki, yəni beləsinə tanıyıram. Yəni aid eləyə bilirəm, yəni ki, belə bir şey eləmirəm, demirəm ki, yox. Ola bilər, 5% 100% deyə bilməsən də 5% çaşdıra bilər məni. Məsələn, sadəcə 70-75% bənsən, 80% bənsənə tutmaq olur. Tutmaq olur ki, bu məsələn üçün necədir? Nəsə var da bu quşda belə deyil. Yəni ki, ola bilsən 10%, 15% yəni bənsənə alacaq, versən üçün Allah da bilər. Bu da o qədər də yəni Allah deyil. Yəni ki, dediklərimə elə bir belə üstünə düşüb, üst-üstə düşüb, dediklərimə görə bənsənə
Yəni kimə də vermişəm deyir, kimə sənə şey eləmişəm deməyəcəksən, zəng eləyir uşaqlar, deyirlər ki, Ramələ, necə demişsən, elə də çıxır. Aa, məsələn, ki, sən elə deyirsən ki, bu quş yaxşı olacaq. Hə, bu demişəm ki, mən sənin üçün indi sağa uç sizə, sola uç sizə, düz uç sizə, indi də bölündü də. Mən sənə quş da var demişəm ki, belə uç sizə, indi də o sən quşbazlığın özündən asılıdır. Mütlə, o. Mən məsələn üçün uşaqlar olub, məsələn, uçurtmuşam yanında, görüblər də, eləyiblər də, aparmışam, deyiblər ki, ayran. Sən düdüyündən biraz üstün çıxıb. Demə üstün çıxıb lap yaxşı. Əsas odur ki, doğruldu da bizi. Əsas odur ki, doğruldu. Düpa düz. Bu da başımızın uzalığı da bizə də lazım, bizə də lazımdır ki, biz də yetişdirək qırağdan da görsünlər ki, doğrudan da əziyyətimizi yerdə qoymasınlar, elə məsələn. Bəli, bəli. Ki, hamı əziyyət çəkin, hamı əziyyət çəkin. Bu yaxşı uçan quşdan söhbət gedir də, məsələn, yaxşı uçan quşun rayonda və ya da Bakıda belə fərqi varmı uçuşunda? Yox, mən görmürəm. Yox, elə şey yox. Yəni, həm çox adam, məsələn, yazdaşı rayonda quşmur, quş, nəmdə oldu, yox. Quşun qanında, cinsində nə varsa, qardaşım. Düz də ola bilsin, bəlkə 5 dəqiqə, 3 dəqiqə, məsələn, belə mirazimeyin ola bilər. Ancaq ki, quş uçan-uçandı elə. Uçan-uçandı. Bunu sən əziyyətini çəkmirsənsə, bunun üstündə əziyyətini görmürsənsə, sən də yəqin istəməzsən ki, kiməsə pis quş verəsən. Ya, arası, əlbəttə. Bir də ki, belə bir şey olur. Qart quş ola bilər. Yəni, buranın havasına uyğunlaşıb, buranın çiçəyinə uyğunlaşıb. Amma balası mütləq uçmalıdır da, yəni. Sən balasını alıb uçutmursansa o quşun, balaları uçursa, vermirsən ki, kiməsə, baladan vermirsənsə, o rayon mümkün deyil ki, rayonda uçmasın. Rayon havası, əksinə rayon havası burdan yaxşıdır ki, sakitdir. Rayon havası nə burad, eyni stabildədir. Aa, sakitdir, aynı sağ. Mən sənsə durdum bu günləri, mən sənsə indi uşaqları, dostlarımı, canlarımız, deyəmirlər, biz orada zəngləşirik, dərdləşirik, eləyirik. Bilirsən, deyirlər ki, məsələn, bugün burada, məsələn, filan yerdə bir dənə hava var, gəl görəsən. Ancaq çıxırsan, pənzərdə Bakıda baxırsan ki, bu dediyinlə o dediyi uyğun gəlmir. Düpədüz. Yəni ki, ona görə ola bilər, məsələn, belə fərq eləyə bilər. Bu da indi, yəqin ki, o qədər də fərq eləməz. İndi 5 aşağı, 5 aşağı. 1 saat fərq eləsin. Hə, uzaq başa ancaq ki, uçan ələ uçan da, qardaş, bu cins. Gözün göstərəcək, əlbəttə ki. Zatı varsa quşun, özü də, məsələn, gəlib orada, burada da dəfələrlə, məsələn, oturub balet eləyib, görür ki, bu doğrudan da, burada da göstərib özünü, bir şey eləyib, necə olub ora aparmışım, ya olubsa, orada bəlkə bundan da artıq çıxa bilər, bəlkə bundan da zəhər çıxa bilər. İndi orada quşbazın özündən də belə çox yaxşıdır. 100%. O quşbazlığın məsələn. Yəni a, quş iki məsə quş verərsən, yaxşı quşdan söhbət gedir də. Aparıb o quşu üstünə saat qoyar. Amma kimə də quş verərsən, ona heç bir dəqiqə də tutmaz. Amma yaxşı quş vermirsən ha. Yaxşı, ancaq yaxşı quş vermirsən, özü də burada oturub, özü də məsələn görüb ki, məsələn düzdür, məsələn apardığını o məsəl üçün dana da bilməz. İndi heç kəs məsələn danmaz ki, doğrudan da mən getmişəm filan kəsin həyətində kişi əziyyət çəkib usurdu, qardaş quşları göstərib özünü. Mən necə yalandan deyim ki, belədir, belədir. İndi o səhvi mən özümdə axtarmalıyam ki, mən nəyisə düzgün eləmirəm. İndi mən də onun deyənini çəmini tapmalıyam, onun deyənlə düzəlməliyəm ki, o quş həmin bir şeyə gəlsin. Mələm, o nədir gəldi? Gözxanlıdır. Quşun təlimi ilə, tərbiyəsi ilə məşğul olmaq lazımdır, yəni belə deyək. Bəli, quş idmançı, başa düşdüm, idmançı necədir? İdmançı birdən-birə, məsələn, üçün necə yüksəlir? Xırda zallarda məşqdən, ağzın məşqdən, məsələn, üçün yüksək zallara, yüksək yerlərə gedir. Heyvan da həmçinin helənsinədir. Uçuşla, yeminlə, düzəlişinlə, şeyləmə, yavaş yavaş düzəlmək lazımdır ki, yəni heyvan özünü toparlasın, düzəlsin ki, bu da bir özünü doğrulsun. Mütləq. Bildim, bu həyətdə ən ağır saat gördüyü saat isə saat olubdur. Bunu valla nə bilmirəm. Yox, indi quşu uçub da qarı. Demirəm, indi hamısı 10 saat sıcaq deyə bir şey yoxdur. Görmüşük de, indi inşallah onu yarışlarların köməkliyi ilə indi. Niyə demirsiniz, mənim başım çıxır? Yox. Mən ən ağır saat 7 saat 48 dəqiqə görmüşəm. Öz həyatımda. Görmüşük de, indi Allah şükür görmüşük, indi inşallah. Yani, onsuz elədir, bu, məsələn, bu boyda quş saxlayacaq da belə deyək. Həyatdə bütün quşlarımız 10 saat sıcaq deyə bir şey yoxdur. Yəni kimsə deyəməsi mənim bütün quşlarım hamısı 10 saatdır. İndi inşallah yəni ki hamımız bir yerdə yığışanda yəqin ki İnşallah Allah qoysa əlbəttə ki. Arxançılı rahatçılıq olar ki doğrudan da elə layiqli bir şeydir. İndi biz yəni olmaz. Hə 5-6 saat görmə var da yəni belə deyək. Yəni ki oturub bir qan çay içməyə vaxtınız. İnşallah. Bu tutulma quşları saxlayırsınız yoxsa saxlamırsınız? Arada olur. Saxlayıb uçudub yoxluyursunuz. Bəli, bəli, bəli. A, tuturma deyəndə Xəzər başa dönüm. Sən də quşbazsan, mən də quşbazam. O da quşbaz, o da. Hamımız quş qaçırır, düzdür? Əlbəttə ki. Hə? Yəqin yaxşı quş qaçırırlar orada. Pis quş qaçırmaz ki, yaxşı quş gedir. Pis quş qaçırır, yaxşı da qaçırır, belə deyək. Yəni ki, həmin o yaxşı da elə sənin kimi, mənim kimi quşbazdan əmələ gəlib. Əziyyət çəkib, uçurdub, ya pirvarata qoyub, ya gecəyə qoyub, ya dumana qoyub. Nəsə gəlib şübhə etdi. İndi sən də uçurmusan, yoxlamısan, doğruldub, görürsən ki, özünü doğruldubsa,
Siz nasıl bunu saxlamağa dəyərdir? İl ərzində çox. Benim indi tutmuşuz da xamı məsələn də. İl ərzində 3-4 dənə burada xam tutarsan. Burada bir deyim ki, sənə o qədər xam gəlir yox. Yəni ki, deyim o başqaları kimi bir də görsən o damda saxlayanlar kimi məsələn siz zaten bizim qardaşlarımız, dostlarımız var məsələn bir də görsən zənginləşir deyib 3 dənə tutdum, bu deyir 4 dənə tutdum. Bu deyir nə? Biz məsələn üçün ildə 3 dənə. Hə məsələn bu biz məsələn il ərzində uzağı-uzağı, məsəl üçün yayda uzağı ola bilər, hə, məsəl üçün 4 dənə, 5 dənə yay ələfəri, o da yorğun zadın bir əsəl çıxarlar ilərlər. Belə qışda ağlımıza gəlmir ki, hərdən bir təsadüfən gecə qalar, dumandan çıxıb da gələr, damları zada düşər ilə beləsinə. Görər daha gedəsi yeri yox deyil, yəni, quşları görüb beləsinə gəlir. Yəni ki, deyim, belə sıf xamın da bazı deyirəm ki, deyim, xam üçün öldürüm, özbünəm, neyim, yox, elə şey bazı deyirəm ki. Bəbi, tutulma quşları, məsələn, tutmuşuz da. Bunun üçün neçə dəfə usulub yoxluyuz və ya neçə saat verəndən sonra bunu saxlayırsınız bu, belə deyim. Məsələn quş var ki, məsələn mən öz praktikamı deyirəm, öz gördüyümü deyirəm. Məndə quş olub ki, xam tutmuşam da. Ötürürəm xamı birinci, ikinci uçuşu 5-6 saat verir, amma ondan sonra usmur. Çünki xam öz yerini axtarmaq üçün çıxır gəzir, çıxır gəzir. Qalxıb o şey, o bilsən uçuş deyil. O şey qalxır özünü, yerini axtarsın. Yuxarı özü toska gedir ha. Öz yerini axtarır. Sonra yerini tapamaya gəlib düşür 5 saat. Amma 2 dəfə 3 dəfə sonra baxdı. Quşlar bir il usurdusan, görsən bir il usmu, bir ildən sonra bir görsən gələn ağzı balaya dəyər, oynağını tutur. Bir də görsən bir də effekt verir ki, deyirsən bu keçən il belə soqqa çıxarmırdı bu ildən. Tutmalarda məsələn deyim də neçə saat görən saxlayırsınız məsələn də belə deyim. Ən aşağısı usumu, usunmasa usumu bir 4-4 yarım 5 uçsun ki gələ ki ondan sonra buna nə isə saxlayım törədim də bunu. Yəni ki bir şey yoxsa ki mənim üçün həftədə bir dəfə 2 saat uçacaqsa, həftədə bir dəfə 1 saat uçacaqsa, bunun vallahi saxlamağa dəyməz. Yeri yoxdur. Yox, bir də heç bu sənsə qatmıyasan da, nə qatmaz? Əlcə çəkir, o dən verir, dərman verir, dava vermir. Yəni ki, bir dənə tək dənə əmələ gəlmir axı. İndi quşbazlar da bilər ki, yəni tək bir dənə, deyim ay bir dənə dən verirəm, bu ilə yox, quş əmələ gəlirsə, yox. Bunlardır müalicəsi, əziyyətləri, yəni ki, ona görə yəni ki, bir saatlığı yeri yoxdur, saxlayasan ki, bunu da törədəsən, sabah da dost gələr, tanış gələr, məsələn. Altı ay bir saatlıqlaşma. Hə, sürdürəsən, adamə deyərlər ki, bu, mən buna görə çağırmışam. Ona görə yəni onun yeri yoxdur ki, saxlayasan. Belə, hansı quşa əsl cəld deyirsiniz siz? Quşa, hansı quşu, məsələn, ona deyirsiniz ki, bu əsl cəldir? İki sözün uçar, özünü göstərər, doğruldar. Yəni ki, görəsən ki, gecədə qalıb gəlib. Yəni ki, bəzi havalar o havalardan da çıxıb gəlib. Yəni ki, görmüsən ki, 5 dənə quş tutursan, 5 dənə də məsəl üçün biri gəlməyə, ya 4-ü gəlir, ya 4-ü gəlmir, biri gələ. Bu məsəl üçün oca doğrulmağa dəyər ki, doğrudandır. Bu quş ay, sağ ol. Arxain bir şeydir ki, bu boyda şeylərdən əziyyətlər görübdü yəni. Havadan çıxdı, yağışdan çıxdı, nədəsə çıxdı, özünü doğrultdu, gəldi. Yəni ki, onun əziyyətini çəkməyə doğrudan da dəyər ki, bunun əziyyətini çəkməyə. O sualından bir dənə bir sual. Neçə sezon uçmuş quş? Neçə sezon uçmuş quşu kötü saxlamağa dəyər? Məsələn, ya da sezonda neçə dəfə dalbadalama, məsələn, bir sezonda... Ən aşağı sezonumuzu quş mənim üçün bir 3 il uçsun ki, 3 il uçsun. Görürüm ki, doğrudan da hər il, ildən ilə üstələyir bu nəyisə. Bu oca üçüncü il, oca, bu, görürəm ki, oca ikinci ili üstələyibsə, znaçı bunda nəsə vardır. Oca məni oca o qani eləyər ki, doğrudan da bu EK yamaya bu 3 il məni doğrultdu. Yəni ondan o yana oca mən oca daha onu usturmağını da istəmərəm. Heç istəmirəm. Onun oca mən oca başlayacağım onun gözünü, uçuşunu. Yəni ki, balasını törədib balasına baxaq ki, balası nə olacaq? Onu yoxlamağa ki, doğrudan da bu mənim 3 il doğruldu. Bu mənə 1 il belə eləyər, bir gələn obsel eləyər, o işin mənə ayvanıza. 3 il mən bunu görürəm ki, bu quş doğrudan da ildən ilə öz sözünü deyir. O işi onu saxlayam ki, doğrudan da bu damazlığı almağa, məsələn, sözü törədməyə dəyər. İndi bir dənə ilkəy ola, yamaya ola, indi təzdən ola üstündə işləmək, o işi bizim özümüzə məsələdir. Üstüzə qalır da, əlbəttə ki. Onu yoxlaya görə necədir, nətərdir. Yenə də bayaq dediyimiz söz kimi o. Üst-üstə ikisi də yaxşı quş ola bilər, bala alarsan biri belə olar, biri olur. Biliyorsan ki, biri yaxşı çıxar, biri zəhər çıxar. Ancaq çalışmaq lazımdır ki, yaxşı ikisi də eyni uçsunda, eyni uçuşda, yəni eyni özlərini doğrultsunlar. Belə deyim, quşlarda yaxın qanları cütlüyü, bazı qardaşlar məsələn cütlüyü verirsiniz, yoxsa yox? Buyururam, bazı qardaşlar, yəni ki, bazı qardaş necə, yəni eyni çıxan xanədə yoxdur, hələ bir. Məsələn üçün, bu partiyə ilə o partiyanı, ya məsələn üçün, bu qohumçuluq ərəfəsində eləyirəm. Yəni qohum yaxın qohum olan tərəflərində eləyirəm. Eləyirəm eləsinə. O arada bir müddətdən sonra ayrıram.
Məsələn, başqa quşla da yoxlayıram, görürəm ki, başqa bu quşla məsələn üçün yaxşıdır, bir dənə bu ilə də yoxlayım. Görürəm ki, bu ilə də doğruldursa, bu ilə qalır. Yox, doğrultmursa, təzədən qaytarım bu birisinə ki, bu, bundan üstün oldu. İndi işləyir də işlərində ki... Əlbəttə, hamı əziyyət çəkir, məsələn, yaxşıdır. Tam elətdir, yəni ki, əziyyətini çəkirik. Yox, onsuz da quş səndən buradan qaldırdın, çıxdı göyə, gəldi qırğa apardı. Qırğa apardı. Vaxtı ürək tutdu göyə düşdü yerə. Allah ki, burada bir neçə dəfə olub ki, oturduğumuz yerdə biliyorsun, bir qarğa ilə leylər, bir burada sözləşirlər. Qarğa gəlib quşları qaldırır, leylər oradan gəlir, yerin içindədir. Allahım, neçə dənə quşumuzun başını üzüb burada. Burada bayağı da birini deyib, qarğa gəlib nətər deşibsə, yazığın dün göstərdim, mən gördüm, quyruğunu belini deşibdi. Burada biraz açıqlıqdır, çöllüyüdür. İndi yəqin birazdan ətrafı da çəkəcəm. Yəni çöllü olduğuna görə biraz burada quş saxlamaq biraz çətindir. Yəni ki, baxmayın indi başqa yerdə qapalı yer olduğuna görə o qədər qırğı mırğı yəni ki, gəlmir. Ancaq bura açıqlıqdır deyə. Gələ gözündən bir buraxmayasan. Balaca gözündən nəyisə buraxdın. İndi məsəl üçün bir təzəlicə sakitçilikdir. Onun da olsun ola qaba buraxmaq olmurdu. A buraxmağı ilə bir gün gəldi, naxodu deşdi. Sukun, sukun çəkir. Bu balalara adını qulluq edirsiniz, yoxsa balalar yox, quşlarda qalır? Yox, balalar məsəl üçün bu ki görürük ki, o ki, özü yemləmə o ki, qaydasına düşür. Bizdə məsəl üçün yerlər var da, orta hissə balalara bir bıraxırıq, təzə dənə düşən bir balalara bir bıraxırıq. Yəni ki, bölüşdürürük ki, narusqa düşməsin, əziyyət çəkməsin, həm də belə zəiflik olmasın. Yəni, yəni böyük quşlar döyür bala quşlar məsələn, yəni yiyə bilmirlər. Orta balalar, xırda balalar, təzə ayrılmışlar, belənsinləri, hərəsinin öz damları var. Damlar var, bıraxırıq o damların içində. Orada qulluqlarını eləyirik, özlərini toparlanır. İndi eşəməyən ayrısı da sezondur da belə. İndi inşallah hə fikrimiz var. İndi içəridə indi birazdan baxar yumurtalar, balalar. Hə, sərin göstərəcəyik inşallah. Hə, əmələ gəlsin, əmələ gələndən sonra o şey. Ayın axırından zəhər olmaz. Hə, inşallah. Hə, inşallah. Hə, belə axırıncı partiya balalardan çox da ağırdır. O şey demək olar ki, sözün düzü o şey axırıncı, o şey nə çıxdı o şey axırıncı. Bura belə sərin olduğuna görə ona görə bəzmə saxlayırıq. Yəni ki, bəz məsəl bizdə həyətdə bir isti olur, orada tez ayıram. Yox, məndə deyil, məndə bu dəqiqə məsələn mən ayırmışam. 5-6 cm balası var deyə məcbur ayırmamışam, qalıbdı onlar. Məsələn, amma çoxumluğunu ayırmışam. Eşələ bir yuva yığıram, eşələ biraz balanı vururlar da məsələn balı. Amma mayalarda o qədər problem olmur. Mayalar o qədər işləyir. Ona görə mayalar olan tərəfdə qalıbdı, mayalar yığmışam o tərəfə ki, ballar orada da 5-6 dənə bala qalsın ki, mayalar şey döymürlər. Erkək çox pis vurur. Maya da vursa belə yüngül vurur, ancaq eşə yuva girib quşxanasında öldürür balanı. Girdi əl çəkmir, tutduğunu əl çəkmir. Gəl onu nəyisə bir zərər yetirməlidir ondan sonra. Gözəl, o mən məsələn qışda bal alıram ən çox. Qışda balam bala ölümüm çox olmur. Amma balaca balalar məsələn bəzən erkəklər görsən vurdu, biraz o problem olur. Ona görə də mən məsələn ona görə yerlər var. Yerlərə bölürəm ki, həm bizim balalı özləri sərbəst olsunlar, həm erkək mayalar o bu dəfə yumurtlayanda özləri belə sərbəst olsunlar. Yəni biraz rahatçılıq verirəm heyvanlara, yəni belə sıx eləmirəm ki, biraz qoy sərbəst olsun, rahat olsunlar. Sırf sevdiyiniz nişan varmı quşlarda? Hansı nişan quşları çox xoşlayırsınız? Sırf sevdiyim nişan bəli, mən məsələn üçün bu ağların bu nəsli kökləri bunlar qaradimdik olub. Verirlər arada göz xallı verirlər, süzmə göz xallı verirlər, belənsinə verirlər, boyungüllü verirlər. Yəni ki, sırf sevdiyim quşlar bunlardır. Yəni nişanlı quşlardır. Quş saxlayanla quş bazarındakı fərqini də görürsünüz. Quş saxlayan quşbaz arasında quşbaz belədir ki, quşbaz ocaq daha ağlı kəsəni, daha ocaq götürdüyünü, gördüyünü bilib ocaq əziyyəti çəkib ocaq quşbazdır. Ocaq bilir ki, bu ocaq doğrudan da indi 5 düşməni olar, 5 dostu olar, 5 sanışı olar, bilir ki, bu ocaq doğrudan da bunun qapısına getməyə, bunun qapısında quş götürməyə, quş saxlamağa dəyər. Bu ocaq quşbazdır. Bir də var ki, Lübiter ola, onda o şey, onun yarına hələ verə qədər sənin belənsinə. Otur bir yerdə bana edəyəsən. Hə, otur bir yerdə gülüb danışasən belənsinə. Belənsinə o xobbi bir şeyləsin. O bilirsən ki, Lübiterdir. Yaxın qonşuluqda tutdu verdi məsələsi var mı? Yoxsa necə yaxşı baxsınız? Burada, bizdə burada yoxdur, burada onsuz yoxdur. Məsələn, həyətdə bazada belə. Həyətdə mən kinliyim yoxdur eskisinə. Prosti bir də görürsən, o vaxtı məsələn bir dənə quş tutmuşdum. Bilirlər ki, mən də tutulma bazı deyiləm. Hələ hindinin özündə də uşaqlar var, məsələn, bilirlər. Hər dəfə bilirsən ki, zəng elə ayıram, tutma deyirəm, mənə gəl, götür yenə, saxlamıram. Bir də görürsən, bir dənə quş tutmuşdum o vaxtı.
Quş da yuxarıda da hələ yerə gəlməyib, bir ürün zəng gəldi. Ay Rahim bəs, quşum gəlib düşsə saxlayasın, deyim, hə, yaxşı. Heç 10 dəqiqə keçmədi, düşsə bir-bir zəng gəlir. Bir ürün bir dənə quşun 3 dənə yerisi çıxır. Deyirəm, ha, bu nə tər quşbazıdır. Bir dənə quşun neçə dənə yerisi var. Deyirəm, ha, adam xəcalət çəkir. Həqiqətən. Bəs mən filan kəs deyir ki, mənim quşumdur. Bəhmək deyir, yox, o mənim quşumdur. Deyir, amma biz, üçümüz də gəliriz bura. Gəliriz, biz razı qalırız. Quşu ortadan belə aparırız. Bu, harasını kimizə verir, qarədi kimə verir, boynunu kimə. Deyir, məsəl üçün, var eləncəsində, məsəl üçün, quşbazlar da var ki, adam baxır, deyirsən. Yaxşı bir şey deyil, əlbəttə şey. O düzgünlük deyir, o yaxşılıq deyir. Gəl, Rusya deyirəm ki, qardaş, xamdır, tutmuşam ya həyətimdən çıxıb, ya məsəl üçün, xoşuma gəlir. İmkan varsa məsəl, mümkün varsa verə bilərsə, o başqa şeydir. Yoxsa ki, yalan danışma burada düzgün nə lazımdır? Bu, özvi də hörmətdən salırsan. Yəni, belə deyim, elə quşunuz varmış ki, hələ də yadınızdan çıxmıyor və yaxud da, belə deyim, bir, məsələn, hansı hadisənin yadınıza qalıb, belə deyim? Var, var, elə məsələn, balkonda bir dənə quşum var idi, çox dəhşət qızğın idi, dəhşət qızğın idi. Nə quş tuturdun əlvə, qaçırdı gəlirdi yanıma. Erkək idi özü, hə. Nə quş tuturdun əlvə, bir dənə də quşum var idi, hey, o et yadı, buna çıxmır. Bir dənə boz silə erkəyimdi, bir dənə də maya idi. Bu maya yumurtlamadı. Qəşən idi, uçurdular. Mən də bu erkəkdən də bala almaq istəyirəm. Bir müddət ayırdım onu, erkək ağzını dənə suya vurmadı. Nə maya yanına getdi, nə erkək yanına getdi. Mayanı bıraxan kimi təzədən bir dənə sevinci oldu. Hələ bir günə ki, küsmüş deyə bir şey. Uşaq ananı görən kimi belənsinə, quş da elə bir şey oldu. Qaldım belənsə ki, mən bunu da bulağa ayıra bilməyəcəm. İkisini də dostum var, dedim, ama bulağa mən ayıra bilməyəcəm. İkisi də güclü quşlardır. Yumurtlamadı, maya nə illah elədim, maya yumurtlamadı. Ahırı dostum vardı, pay verədim, dedim, da bulağa, sözümü də dedim ki, qardaş, bulağa yumurtlamır, maya yumurtlamır. İndi istəyərsən, saxla, istəməzsən, qısa mən daha dözə bilmirəm də o işə ki, bundan bala alırmıyorum. Daha neçə il, bir il, iki il, üç il daha önce saxlayıram. Altına bala da atmışam, yumurta da atmışam. Baxıblar, bəsləyiblər, eləyiblər, əmələ gətiriblər. Ancaq özləri gəlginən ki, özləri bir dənə yumurta verirəm. O ki, məcbur olmuşam, dosta tanışa, özə deyib vermişəm ki, bu məqsədini, bu nöqtə ilə bu quşu verirəm sənə ki, apararsan birdən deyəsən ki, yumurtlamadı, eləmədi, yalancı. Mən ki, demişəm ki, bu yumurtlamır, bu cəhətləri budur, budur, budur. İndi daha ondan uyanırsan, daha özü. Bu xəstəliklərlə necə mübarizə aparırsınız? Xəstəliklərə qarşı nə edirsiniz? Xəstəliklərə qarşı yəni baksitlər, yəni vitaminlər, yəni ki, olayı eləyirik də indi. Hər kəsən özün indi öz praktikası var, özün indi öz müalicə taktikası var. Yəni ki, indi şükür Allaha ki, qoymuruq. Yəni ki, şeylər kimi tez üstünə düşürük. Düzdür, vaxtı-vaxtında eləyirik. Yenə də nə qədər olmasa baxma da, vaxtı-vaxtında elə söndə baxma ki, mən. İndi ya hava ilə gələ bilər, sizin dəyişikliyin olur da. Nəyəsə gələ bilər. Təmiz deyə bilmək ki, o belədir. İndi onlar da quşdur, heyvandır, görür, nasaz deyib. O bizdə qıraq yerimiz var. Ayrı sənə. Ayrıram sıracı, dəniz suyunu, atdeni, qulluq eləyirəm. O ki, orada görürəm, o ki, düzəldi, özünü doğrultdu. Təzədən daha bu sıf bulanın içində saxlamıram ki, üstələsin, o bulanın üstünə düşsün. Eləsin, yəni ki, vaksin vurdurursunuz? Vaksin vurduram, bəli, vaksin vurduram. Nə vaksin vurdurursunuz, məsələn, vaksinlərdən? Vaksini, məsələn, üçün, indi bax, istəyirəm, vurdurum. Gözləyirəm ki, biraz müalicələriniz, biraz quşlar, biraz nasazlamışdır. Müalicələriniz adına şimdi şükür Allah ki, indi yaxşıdırlar. İndi biraz havalar düzəlsin, istilər, biraz düşsün eləsin. İnşallah. Ondan sonra Allahın köməyini istəyirəm, oji baksinlərini buyurdum ki, uçuşuna da ziyanlıq eləməsin, biraz özlərinə gəlsinlər. Belə deyim, bu təzə quş saxlamaq istəyənlərə nə tövsiyə eləyərsiniz? Valla istəyirəm ki, yaxşı quşlar saxlasınlar. Saxlayanda da dost qazansınlar, yoldaş qazansınlar, özlərinə yaxın olsunlar, paxıllıqları olmasın, gedişləri olsun, gəlişləri olsun. Yəni ki, quşdur da adam kim istəyib istəyir? Hamısı istəyir ki, yaxşı olar, gedək, gəli, mehribansılıq olsun. Oturaq bir-birimizin həyətinə gedəndə doğrudan da adamın ürəyini açsın, oturaq baxmağa da dəysin, tutuşuna da dəysin. Yəni ki, gizlədməsinlər, bir-birlərini aldatmasınlar. Mehribansılıq olsun həmişə. Gizlini nəyəsə bir şey eləməsinlər. Yəqin ki, mehribansılıq olsun həmişə ki, sülh quşudur da, bu da qurban olma Allah. Bunu da yetirib indi hər kəsən də. Baxsınlar bir-birlərini, həzz alsınlar. Bir də görsən, bəzi üzüylü quşlar düşür. Deyir, baxır bununla, bununla yoxdur.
Ha, bu üzün nə qiyməti var axı? İzi də 15 20 köpük, 30 köpükdür. İndi bu üzü. Əlap olsun 1 manat. Hə, o uzaq olsun 1 manat. Hə. Bu axı elə bahalı bir şey də indi hər kəsən də bu. Yox, indi sən gəlib qaytarsan, elə yaxşı dostluqlar qurursan, elə gözəl olsun. Bir dənə quş verirsən, gətirirsən 5 dənə bala verirsən. Valla bir dənə elə quş verərsən ki, bir dənə quşun sənin əvəzinə 10 qat əvəzini çıxarsan. Ehtiyacın olmaz. Prosta o da məsəl üçün əli gücü imkanı ona çatır ki, məsəl üçün qoy bunu bu eləyib, bunu da qoy mən olsun. Ya bu yaxşılıq eləyib, yaxşılıq qazanmaq lazımdır. Yaxşılıq eləsən, yaxşılıq qazanasan da. Bu dünya kimə qalan dünyadır? Dünya sizi qalan dünyadır. Ya yoxsa çoxsa tuturmasam gizlədir. Bilirəməsəm səndir, tanıyırsan da. Düzdür, indi hamı üçün yaxşı da ola bilməz, hamı üçün pis də şeydir. İndi insan pis də var, yaxşı da var. Məsəl üçün o qədər indi var ki, nə demək olar? Çalışaq ki, ancaq yaxşılıq olsun. Amin inşallah. Olsun, yəni ki, mehribançılıq olsun. Gediş-gəlişimiz yaxşı olsun. Özü sülh göyərsin, sülh olsun həmcə. Dost qazanaq, yoldaş qazanaq. Yəni ki, gedəndə də məsəl üçün xəcalət çəkməyək ki, doğrudan da elə bu quşu tutduğumuza görə, verdiyimizə görə yəni ki, peşmanlıq. Həqiqətən elədir ki, elə müəkkələr ki, sənin quşun gəlib düşüb ona tutub verməyib. Amma o quşu tutub sənə gəlmişsə, sən girəmsən, şey yapar qardaş. O quşdan da əlavə elə bir işlər də ola bilər ki, məsələn, ki, biri görürsən ki, tanımadığın adamdır, gedər, məsələn, qabağa elə yerdə çıxar, rastlığa gələr ki, sən deməsən, o sənin özün yaxına gələr ki, filan vaxtı, filan şeydə, filan şeydə. Hə, üz-üzdən utanar. Əl tutub bir şey eləyib, yəni ki, mən onu necə qaytarım, necə eləyim, yəni ki, onlar da, yəni ki, çalışaq ki, mehribançılıq, dostluq, yoldaşlıq qazanmaq. Allah köməkçə olsun. Yəni ki, insana qalan odur. Dibbədiz. Yarışda sizə uğurlar hazırlayıq inşallah. İnşallah ətrafda quşlarımıza göstərək, yuvalarda bir balaca göstərək. İnşallah. Allah oruz tutanların da orucunu qəbul edir. Amin inşallah. Bizlər də onun içində. Bizlər onun içində. Biz də amin inşallah. Oruz olduğumuza görə, yəni ki, süfrəyə keçəlim. Elə oruzluqdur, ən gözəli budur. Allah hamı orucunu qəbul edir. Amin inşallah, amin. İnşallah yaxşı olar Allahın kimi. Xəzər qardaş, bu da bizim. Mən çöldə olanlar yəni tutduğumuz quşlarda bunlar. Bəli, bunlar hamısı iri quşlarımızdır bizim, iri quşlarımızdır. Yəni ki, damazlıqlarımdır. Belə orta hissə balalar da var burada. Yəni ki, bu orada 3 dənə damdır deyə açdıq, qarışsa orta hissə biz körpə, yəni ki, balalarla damazlıqlar bir yerdədir. O xırda da lap körpə balalarımız da qoymuşuq o yana, onlar atdən o yanda qalırlar. Allah göstərəcək, qalan içində göstərəcək. İnşallah, inşallah Allahın kömək. Bir şey də qəşəng üçün dəfələrlə onun bağları var ya. Ola bilər də yiyəti qaç gələr, istəsən problemdir. Gələr. O barmağına kəsək yoxdur. Baxın. Yox, yox. Barmağı kəsək. Rəşid əmi saxlayır elə bir şeyləri. Hə, orta barmağı kəsək. Yox, yo, bunda Rəşid əmi quşlar tanıyıram. Hə, orta. Yox, yox, yo, bu yəni ki doğruldu. Onun balası var burada var. İçəridə iki də xırda var. Bu qırmızılar var, onun balası. Yəni ola bilər də yiyəti çıxar quşdur. Yəni Allah köməyə olsun. Yəni ki, barmağı kəsir yox, əla olsaydı Rəşid əmi biləm orta barmaqlarını, sağ tərəfdə orta barmaq. Hə, onda mən verdiyimə elə bir gələ bilməz. Yəni bu... onda Rəşid əmi də elə rəhlər çoxdur. Hə. Şola göstər imkan var. İnşallah kəs bu. Balalar da var, maşallah olsun. Maşallah, balalar da çıxır yavaş. Bu hoca axırıncı balalarımızdır. Ey Allah. Hə. İnşallah hoca axırıncı balalardır. Ay maşallah. Maşallah qabanı bir sirkada var, yəni yaxşı yerləri qəşəng deyil yəni belə deyim. Onlar da burada var. Deyib quşxana kibir, quşxana tərtəmiz, nə kibir quşxana? Belə şey... Mənim quşxanama girmiyor mu? O eləm ki, gündəlik olur, əyəqlər basmaq. Nə çox? O yaxşıdır, ağlar. Gözlər yaman gündəlik. Yəni ki, yəni gündəlik. Gözlədə bala var da, maşallah bak, bir oramız bala üstündədir, ay maşallah. Maşallah, yox, indi bu axırıncı öcə, bunların öcə, yumurta balalar öcə, axırıncı öcə balalarıdır. Qəşək maşallah olsun, qəşək balalar var. Allah bərəkət versin, bərəkətli olsun. Allah hamının malına bərəkət versin. Allah əziyyətimizi yerdə qoymasın inşallah. Deyir Xəzər qardaş, burada dedi aşağıda iki tane yan boyan. Bu qaralar nə qaralardır bəs? Cüt qaralardır. Mən köynə çillərimin parodası bu da bunlar. Hə, maşallah olsun. Bunlar köynə çillərimin parodası. Hə, təşəkkür qaralar. Mən belə qara qaçıram ümumiyyətlə. Hoş deyir, birini tutarıq. Yəni, Allah, Allah, Allah. Uşa ehtiyacım yok, Allah razı olsun. Var, var. Yönlətdə bədə özünə də qaralar var, ona görə. Ay qurbandır, o nə demək? Yox, yox, Allah razıdır. Həddim çatdıram onu susma. O qədər susma. İki tane balalar burada var. Maşallah olsun. Yox, onlar dedi ki, şimdi uşaqlar tərtəmiz maşallah. Şimdi... Bunlara bak, bunlar şeylerden öderim.
Neçə dənə quş qanadı? Bu qədər. 1, 2, 3, 4 dənə. 4 dənə quş qanadı. Burada da balalar olur. Ha, burada da ha, belə orta hissəli balalardır, bıraxırıq bura. Ha, yəni burada qanada yoxdur. Ha, işte, hazırlaşdırmaq üçün. Orada balalarımız var. Ha, buradan da. Orada önce kanalı kesildi atlıyordu. Uçsun özün görkedi bağlar. Ha, kesilip ha, kesilip. Arkadaşlarımı ağa bıraktım. Ha, kanalı suyu istedim size ha. Ha, indi yok. Bugünden indi sen gelip gedenden sonra inşallah indi sabahda zaten hoca başlayacağı kanal koyuyor. Bugün dedim ki topuz elemeye görsün bir şey görsün. Ya, şey oldu. Ha, biz nitör görsün ha. Bir de bir daha çekiliş eleyebilen ha. Allah'ımın canı. Hoca azı kaşakı maşallah. Kuşlarınız da yakın kuşlar. Maşallah olsun, yakın kuşlar. Allah'ım. Yaxşı nəfəs. Qabuğun bu da tutulmadı. Bu gəzdi bu yazığı da 2 dəfə eləyib. 2 dəfə vurmuş. 2 dəfə etinsin elə o yazığı deşib. Bəhər burda burda mümkün deyil. Bu gözündən bir dənə qoydun mümkün deyil. Sökür buranı. Gələnca bayrağın azad nə deyəsən ki bəhri gəlməsin bura. Orada balalar var. Orada daha körpə balalarımızdır. Göller nasıl bir şeyse bu göller var. Var var göller var. Göller var. Göller var. Ama böyle deyince sütler azdı süt olarak mesela. Ama yakşı balalar türetmişsiniz. Ne tarz söylediler ben ola kardeş. Mesela yakşı kuşluğa gözümle görmüştüm. Biraz zayıf yumurtken de 10 yumurtasını atsam ola o aradan yumurtluyor. Hani Beyaz abi biz orada bazı şeyler... Bir köydü da gördüm. Ha, şeyler... Gördüm maşallah. O ağları vücut ağdan hem o boncullerden. On dərdən çox balası var hətta bu sudur, ona tək bu sudur. Amma maşallah, halal olsun. Yəni bu işi törətmək də bir özü, gözəl bir sənətdir. Yəni onun da özü bir əziyyətdir, bir özü bir adama ruh verici, ruh verici bir şeydir. Yəni ki, baxırsan çıxır, eləyir. Yəni ki, burada da bizim körpə balalarımızdır indi. Bunlar da ayrı qalırlar. Gəh, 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 gəh. Əslində belə balığa ayırmaq gözəl bir şey ki, balaları yaxşı baxa bilirsin. Hədi özləri də özləri bir şey sərbəst olsun, rahat qalsınlar, rahat bir şey olsun ki, hə ki. Çil dedim ha, 10 balasıdır. O bayağı çil tutdu, o bayağı bayağı. Bilim ha. O həmin... O bozguruqlar 10 balasıdır. O bozguruqlar, yəni bunlar var. Ha. Kiriyət ondan, biri topaldı. Dedi, o biri balıdı, dedi bozguruqdı. Dolar gibi. Ucu, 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 gəl, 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 Bak kulaşın tamam. Buyur buyur buyur. Gel gel korkma. Teşekkürler Mustafa. Evet bu da bala, asıl bala yuvası. Ha burada ha, sırf körpə balalardır. Ayrı bırakır ki hem özler sərbəst olsunlar. Maşallah sana ləzzet yaşarsan. Ayrı bırakır. Yuvaları geniş, yeriz, ərazi kəşə. Kuşlar vırmasın, eləməsin. Asıl bala yuvasıdır bu. Daha da özlerini şeyləsinler. Sərbəst olsunlar, qalxmalı. Orada bizim zaksxanamızdır, atırıq oraya zaksxana. Tüfürmaq üçün. Atırıq oraya, qalır orada dəniz suyu qabağında. Vay körpə bağ, bırakırıq burada. Ki özlərini rahat hiss eləsinlər, əzilməsinlər, eləməsinlər. Bu bal almağı, həqi müaləmi qəşək balalar alır həqiqətən. Hə, yox, əziyyəti müaləmin çoxdur. Müaləmi yəni ki, yani, bu, mən burada çox olmaq. Çox çətin şeydir yəni. Hay. Mən böyük qardaşımla kuşlar saxlayıram ki, ağlım çəkəndən mən kuşlarım. Yox, Mayəmi, baxan kimi, yəni bilindi ki, burada maşallah olsun, yəni bir cüddən bu boyda bala almaq, yəni hər adamı ala bilmir, yəni belə deyim. Abi, bir cüd o göyləm var. O göyləm var, cüddərdən deyil. Hə, derin o göyləm cüddərdən, yəni ona göz derin. Dünün göy, çox yoxda, bir cüd göy var orada. Amma yani, bu balalar... Hələ onun bir dənəsi bəhri vurdu orada. Hə. Üçdə heyvan yuxarıdan gəlin, aşağıdan. Nətəyə gəldi, şaq atladı, ya, tutdu orada, çöktü, dağırdı. O bir dənə qəşək pesat boynu güllü var. Bunlar nə balası boynu güllü? Bunlar qara dimdikdən, qara dimdiklə boynu güllərdən. Deyib qəşək balalar, orada olur çəkək. Deyib, bura belə xalsal bala var, he? Ha. Bunlar tay balalardır. Bir dənə ağ quyruğumuz var orada. Ağ quyruğu, hə, deyə ağ bala. Bunlar 6 dənə. Hə, deyə bu. Bunlar 5-6 dənə de vardı. O deyir. Qorxu çil başlanır, onu tayandır. İçəri tibək içəridədir. İçəridədir. Hə, biri buradadır içəridədir. Hə. Da eyni quşun bağladılar, başqa-başqa quşun altında çıxırlar. Maşallah, Allah bərəkət versin. Allah hamının malına bərəkət versin. İnşallah sizə yarışda uğurlar hazırlayıram. İnşallah, Allah. İnşallah ki, gözəl nəticələr deyir, siz ürək istədiyi nəticələr deyir, inşallah. Çox sağ olun, sənin də əziyyəti, Allah elə gəl, çəkdiyinə görə.
gösterdiğine göre. Kardeşim, kuştan ihtiyaç varsa valla. Gel de kimin kuşu ya da burada varsa, görecekse, rast gelirse problem yok gelsin. Allah canını sağ olasın, var olasın. Sırma düzlü var, bir iki tane var, iki tane, üç tane var. Mesela suda tutmuşu, yine de çıkarsa kabağını görersin. Diğer kuştan düşmüş, sizden gördüm kardeşim, kardeş kuşum buradadır. Ayağında üzü. Düşünmeye diyersin. Geçen gün uçtuğu anda böyle de uçulur rengi dedim ki kardeş ne terdi uçun, yakışı da yakışı. Allah kömür ediyorsun. Allah canını sağ olasın. İnşallah diğer çeşitler görüşe, yayda görüşe. İnşallah Allah diyende. Biz diyen olsun, Allah diyen olsun. Allah hamıya can sağlığı versin, mehribansılık olsun. Şükür olsun, hamıya da uğurlar. O cümle de biz de onun içinde olaq. Amin inşallah. İnşallah Xatabaladan, Mərdi Mazardan uzaq olaq. Allah bütün oruç tutanlarında orucunu qəbul eləsin. Amin inşallah. İnşallah zəhmətimizi yəqin ki yerdə qalmasın. İnşallah. İnşallah.